Azərbaycanda dövlət dəstəyi ilə tətbiq edilən aqrar sığorta çərçivəsində əkin sahəsinə dəyən zərərlə bağlı ilk sığorta ödənişi həyata keçirilib. İsmayıllı rayonunun Mücü Həftaran kənd sakini olan fermer Arif Niftəliyevə üzümçülük təsərrüfatına ziyan dəydiyinə görə 3780 manat məbləğində sığorta ödənişi edilib. Xatırladaq ki, indiyə qədər aqrar sığorta çərçivəsində ümumilikdə 3,9 milyon manatdan artıq sığorta haqqı toplanılıb. Sentyabrın əvvəlinə olan məlumata görə indiyə qədər 15 minə yaxın malqara və 17 min hektar əkin sahəsi sığortalanıb. Biz 4 ildir, 5 ildir atamla bu işlə məşğuluq. 2 hektara yaxın yeri sığorta elədik. Yəni gəldi bir ildə təbii fəlakət oldu burada. Yəni dolu düşdü, bütün məhsulumuzu batırdı. Sığorta şirkətinə müraciət edildi, gəldilər, baxdılar, yoxladılar. Bizə dəyən maddi ziyanı da ödəndilər. Biz başlarında 14 bitki ilə başlamışdıq. Oktyabr ayı ərzində biz bu bitkilərin sayını 41-ə çatdırmasını gözləyirik. Fermerlərimizi narahat edən sığorta risklərinin də genişlənməsi gözlənilir. Belə ki, biz əsas dolu, yanğın, fırtına, qasırğa, üçüncü şəxslərin hərəkətləri, bitki xəstəlikləri, zərərvericilər bu təminatları veririk. Bununla yanaşı fermerlərimizə bir müjdə xəbər çatdırmaq istərdim ki, artıq şaxta, erkən şaxta donvurma, sel və su basma, izafi yağıntılar bu təminatları da verəcəyik ki, artıq fermerlərimiz özlərini tam qoruya bilsin.